Quba rayonu Zərdabi qəsəbəsindən olan vətən müharibəsi şəhidi Məhəmmədov Musa Bəhramoğlunun valideynləri Bəhram və Rübabə Məhəmmədovaların ailəsində Musa və Alisa adlı əkizlər dünyaya gəlib. Bu münasibətlə avqustun 21-də rayon rəsmiləri Zərdabi qəsəbəsində şəhidimizin ailəsini ziyarət edərək körpələr üçün müxtəlif adda hədiyələr təqdim ediblər. Bugün çox gözəl hisslər. Bugün iki evladımız dünyaya gəlib, Musa və Alisa. Zəhmət çəkənlərə, hamıya böyük təşəkkürümü bildirirəm. Çox sağ olsunlar, Allah var eləsin. Bugün mən sevinirəm ki, şəhid balamın yerinə yenidən Musa dünyaya gəlib. Mənim üçün çox sevinci gündür. Bugün yanımızda olan hər bir kəsə çox sağ ol deyirəm, təşəkkür edirəm ki, bugün sevinci günümüzü bizlə bölürlər, çox sağ olsunlar. Qeyd edək ki, Musa Məhəmmədov 2020-ci il oktyabrın 2-sində Goranboy rayonu Buzluq kənd yaşayış məntəqəsi istiqamətində düşmənlə təmas xəttində hərbi əməliyyatlar zamanı şəhid olub. O, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə Kəlbəcərin azad olunmasına görə medalı ilə təltif edilib. Vilayət Əkbər Elçin Əsəd Qafqaz TV üçün.